Yəni, siz bilirsiniz, axı, biz siyasətə qarışmırıq. Biz siyasətə qarışmırıq. Necə qarışmırıq? Biz zarafat edirik. Siyasətə qarışmırıq deyirik, bu insan haqları ilə bağlıdır. Yox, çox sağ olun dəvətə görə. Mən düşünürəm ki, əslində, vacib müzakirə etmək istədiyim suallardan biri olur ki, nə etmək vacibdir? Çünki problemləri hamı çox gözəl demək, təsvir elədi. Təkliflər də oldu, Əli bəy də verdi, başqa bizim çıxışçılar da müxtəlif təkliflər verdilər. Mən düşünürəm ki, bizim istiqamətdə, bizim sahədə sözsüz ki, mən media, işin media tərəfini bu tərəfə qovulmaq istəyirəm. Mən hesab edirəm ki, əslində imkanlar çoxdur. Yəni, biz həm çıxışlarda, həm sosial şəbəkələrdə, həm insanlar dostlar arasında, ailədə müzakirə edirlər ki, vəziyyət çox pisdir, heç eləmək mümkün deyil. Amma bu belə deyil. Əslində çox, çox iş görmüyorlar. İstəyir ayrı-ayrı fərdlər, gəlmək bəndirdiyi kimi o vətəndaş jurnalistika dalğası var. Mən hesab edirəm ki, bugün, məsəl üçün, Mehman Hüseynovun həbsinə görə narahat olan, onun minlərlə, bəlkə də on minlərlə onun pərəstişkarları var. Yəni, onu gündəlik izləyən insanlar vardır. Onlar bugün ola bilər ki, özlərinə sual versinlər ki, biz axı nə edə bilərik? Mən bir quru bir təklif kimi çıxmasın, sadəcə o insanlara müraciət edib demək istəyərdim ki, 2005-ci ildə mənim şəxsim nə Azərbaycan siyasəti ilə, nə Azərbaycan mediasının heç bir əlaqəb yoxdur və 2005-ci ildə məhz Elma Hüseynov, Monitor jurnalının baş redaktoru Bakıda öldürüləndən sonra mən şəxsən özümə söz verdim ki, əgər hökumət bunu eləyir ki, bununla da Azərbaycan mətbuatını, Azərbaycan cəmiyyətini susdursun, çünki onların əldə etməyə effekt, əldə etmək istədikləri effekt bu idi. Əgər onlar bunu istəyirlərsə, buna nail olmaq, biz bir vətəndaş olaraq, şəxsən mən bir vətəndaş olaraq, gərək nəsə eləyim ki, bu susqunluq baş verməsin. O zaman mən qərar verdim ki, müxtəlif mühazirələr eləmək, müxtəlif, ya bu 5-10 nəfərdən başladı. Sonra bloger olmaq, mehman kimi yəni danışmaq, fikrimizi bildirmək. Bizim böyük auditoriyamız yox idi, amma çox qısa bir zamanda o vaxt bir yaxın qrup yarandı, 5000 üzvü var idi. Yəni sonra Facebook gəldi və daha da asanlaşdı əslində öz, insanların öz fikrini ifadə etmək və yaymaq imkanları. Və çox qısa bir zamanda mən Facebookda mənim yadımdadır ki, bir 15-20 min mənim izləyicim vardı, hələ 2008-2009-cu illərdə. Sonra həbs olundum, həbs olundan sonra biz Meydan TV-ni yaratdıq. Bugün Meydan TV-nin haradasa bir 450 min Facebookda izləyicilər var. Yəni 100 minlərlə insan götürsə müxtəlif platformaları hər ay, hər gün Meydan TV-ni izləyir. Və bu hamısı 1-2-3-4 nəfərin təşəbbüsündən başladı. Mən anlayıram ki, əlbəttə ki, hər bir insan gedib bir Turan TV, Meydan TV və yaxud hansısa başqa bir böyük media qurmaq bu çox çətindir. Mən demirəm ki, cəhd etmək lazım deyil. Mən hesab edirəm ki, hər zaman hansısa işləri görmək, cəhd etmək lazımdır. Amma yenə də qayıtmaq istəyirəm, bunu mən niyə görə bunu danışdım? Çünki nümunə kimi o zaman, yəni Elma Hüseynov bəlkə öldürməsəydilər, mən bəlkə tam başqa bir həyat yaşayırdım. Ona görə bugün Mehman Hüseynovun əgər həbsinə həqiqətən səmimi narahat olan bizim o Mehmanın izləyiciləri, dostları varsa, sıravi vətəndaşlar varsa, mən hesab edirəm ki, onlar bu həbsi təşkil edənlərin
belə deyim də, istədikləri nəticəni əldə edə bilməməsi üçün çox iş görə bilərlər. Onlar vətəndaş jurnalist ola bilərlər, onlar blogger ola bilərlər, onlar elə eləyə bilərlər ki, bir mehman həbs olunanda onun əvəzinə yüzlərlə mehman ortalığa çıxsın. Və bu çətin deyil və bunu insanlar müxtəlif şəkildə eləyə bilər. Yəni, daha cəsarətli insanlar bunu açıq eləyə bilərlər mehman kimi. Yəni, həbs olunmaq bu qorxulu bir şey deyil. Burada oturanların bir çoxları həbs olub, Azərbaycan olanlar çox insanlar həbs olub. Yəni, həbsxanada bundan tamamilə qorxmaq lazımdır. Çünki həbsxanada sizin böyük imkanlarınız yaranır. Kitab oxumağa, yəni biraz mariflənməyə, maraqlı insanlarla tanış olmağa. Domino oynamağa. Amma o biri tərəfdən də ki, aydındır ki, hər insanın buna cəsarəti çatmaya bilər. O da demək deyir ki, siz heç nə edə bilməzsiniz. Bilirsiniz ki, bugün, məsəl üçün, bir çox insanlar Azərbaycanda gördükləri hadisələri çəkib, məsəl üçün, onu Turan TV-yə, Azadlıq Radiosuna, Azadlıq Qazetinə, Meydan TV-yə göndərə bilərsiniz. Özünüz, öz adınızla yox, başqa bir adla hansısa profil yaradıb, onu popülarlaşdırıb, yəni öz adınızı belə çəkmədən və özünüzü təhlükə atmadan bu işləri görə bilərsiniz. Yəni demək istəyirəm ki, imkanlar çoxdur və heç kim deməsin ki, mümkün deyil. Mümkündür. Yəni, əgər 3-4-5 nəfər məsəl üçün, Meydan TV vasitəsilə bugün yüz minlərlə insana bugün informasiya ötürə bilirsə, əgər məsəl üçün, Qənimət bəy çox məhdud resurslar vasitəsilə həm Turan TV qura bilibsə, həm məsəl üçün, Azadlıq qəzeti onlayn işləyirsə, bu məlumatlar bu qədər yayılırsa, yəni demək mümkündür eləmək. Və yenə deyirəm, bunun fərqi yoxdur. Heç kim düşünməsin ki, məsəl üçün, biz məsəl üçün, 10 avro iyanə edə bilmərik, məsəl üçün, Turan TV-yə ya siyasi məhbuslar ailəsinə, məsəl üçün, bir məktub yazmaq, onların ailəsini ziyarət etmək. Yəni, bunların hamısı eləmək mümkündür və burada hansısa heç kim sizi öldürməyəcək, heç kim sizi işdən çıxartmayacaq buna görə. Yəni, bu insanlıq məsələsidir, vicdan məsələsidir və sözsüz ki, sosial şəbəkələrdə gördüyünüz məlumatları paylaşmaq bu sizdən heç bir cəsarət bəlkə də tələb etmir. Çünki siz demirsiniz ki, bəyəndiniz, bəyənmədiniz, paylaşın, qoy müzakirə olsun, qoy olaq tənqil eləsinlər. Amma bu işləri görmək olar, ona görə mən hesab bilirəm ki, Azərbaycanda son 1-2 il vəziyyət hakimiyyətin xeyrinə dəyişmir. Çünki iqtisadi ilk dəfə olaraq Əliyevdən hakimiyyətə gələndən bəri Azərbaycanda, Azərbaycan büdcəsində pulun miqdarı artmır, azalır. İnflasiya baş verir. Yəni, iqtisadi vəziyyət getdikcə pisləşir və hökumətin əvvəllər pulla necəsə örtbasdır etmək istədiyi problemlər bugün üzə çıxır. İnsanlar daha narazıdır, daha narahatdır. Ona görə indi qorxmaq, geri çəkilmək, evdə oturmaq, yəni o zamana deyil, indi əksinə, əgər bilirsiniz, bu Abel Posse'nin çox gözəl bir kitabı var idi, demək, Praga gündəliyi. Orada Che Guevara haqqında çox gözəl bir əsərdir əslində. Orada deyir ki, sən qorxu görəndə gərək qorxunun üstünə gedəsən. Və nə qədər sən qorxunun üstünə gedəcəksiniz, o da qorxu səndən qaçacaq. Ona görə mən istəyərdim ki, sözsüz ki, bugün fərqi yoxdur. Yəni, siyasi fəallar öz sahəsində, siyasi partiya üzvləri öz sahəsində, jurnalistlər öz işi ilə, blogerlər, vətəndaş jurnalistləri öz fəaliyyəti ilə, sıravi vətəndaşlar, yəni qohumlar arasında, dostlar arasında, etibar etdiyi insanlar arasında ən azı təbliğat aparsınlar, öz fikirlərini söyləsinlər, məlumatları yaysınlar. Dünyada elə bir totalitar rejim, diktatura yoxdur ki, yüz illərlə davam eləsin.
Yani Sovyet İttifakı boyda imperiya 70'inden çok devam edebilmedi. Birçok diktatörlerin, onların ailelerinin sonu göz kabağındadır. Ona göre ben çok isterdim ki bu hapsler, bu hücumlar geri çekilme signalı kimi yok. Sıravi Azerbaycan vatandaşları tarafından əksine daha aktiv bir hansısa işin əvəzinə, yani mesela bugün bu gün yenə də qayıtmaq istəyirəm Mehman Hüseynovun və onun fəaliyyətinin üzərinə, əgər o bir video çəkirdisə və bunu bir həftədən bir verirdisə, gəlin yüzlərlə, minlərlə Azərbaycanlar, gəlin indi biz daha çox hər gün özümüz video çəkək və bunu yayaq. Gəlin Mehmanın videolarını götürək o sancağın akkauntundan, öz akkauntımıza download edin, yayın. Gəlin bunu yayın. Yəni hökumət görsün ki, hər dəfə hücumlar onlar təşkil edəndə, bir nəfər həbs edəndə onun əvəzində yüzlərlə, minlərlə insanlar yetişir. Çünki bunu biz eləmədikcə kimsə elə bilir ki, Azərbaycanda sabitlik, əminəmanlıq olacaq və yaxud hökumət birdən oyanıb hansı islahatlara gedəcək. Yox, bu qətiyyən belə olmayacaq. Azərbaycan hökuməti çox təəssüf ki, bugün Şimali Koreya tipli bir ölkə qurmaq istiqamətində gedir. Fərqi yoxdur özdə. Siz bugün hökumətdə işləyirsiniz, yoxsa ki başqa bir biznesdə işləyirsiniz. Yəni siz elə bilirsiniz ki, bu şəxsən sizə, sizin uşaqlarınıza, sizin valideynlərinizə, qohumlarınıza bu problem, bu sistem dəyməyəcək, siz çox böyük səhv edirsiniz. Çox böyük səhv edirsiniz. Yəni, tarixə baxın, biraz analiz edin, biraz bu trendi analiz edin. Yəni, Azərbaycana bugün faktiki olaraq hazırlaşın. Yəni, onlar interneti də bağlayacaqlar, onlar sosial şəbəkələr də bağlayacaqlar. Onlar bugün 100 nəfər adam həbs edirlərsə, sabah minlərlə, 10 minlərlə, 100 minlərlə insanları həbs edib öldürə də bilərlər. Yəni, bunların qabağında heç bir limit yoxdur. Ona görə biz nə qədər tez vətəndaş olaraq bu problemi və vəziyyətimizi anlasaq, oyansaq, o qədər də mənə elə gəlir ki, hərə öz sahəsində, dediyim kimi də, yəni hərə öz sahəsində, öz cəsarətinə uyğun, öz imkanlarına uyğun, mən hesab edirəm ki, aktivlik göstərsə və hansısa konkret hərəkətlər eləsə, onda mənə elə gəlir ki, biz tezliklə bu vəziyyətin yerindən tərpənməsinə və hansısa Azərbaycanda müsbət proseslərin inkişafına öz töhfəmizi verə bilərik. Diqqətinizə görə təşəkkür edirəm.